İndi isə barəsində danışacağımız mövzu daşınmaz əmlak bazarını əhatə edir. Pandemiya dövründə qiymətlərdə sürətli artım müşahidə olunurdu, məlum məsələdir. Bunu hökumətin iqtisadiyyata və digər sahələrə yönləndirdiyi vəsaitin artırması ilə əlaqələndirənlər var təbii ki. Və bununla paralel olaraq istehlakçı inflyasiyasında artması qiymət artımına gətirib çıxarır avtomatik olaraq. Özü də gəlirlərin gözə çarpan artımının olmaması fonunda. Dünya ölkələrində də eyni vəziyyəti müşahidə edirik. Qiymətlərin ən çox bağlaşdığı ölkələrə əgər biz nəzər salsaq, bunlar arasında Birləşmiş Ştatları, Böyük Britaniyanı, Kanada, Avstraliya və Dubai görə bilərik. Bəs Azərbaycanda daşınmaz əmlak qiymətləri, kirayə bazarındakı vəziyyət və bağ evlərinin dəyəri hansı səviyyədədir? Ev almaq və ya ev satmaq istəyən vətəndaş nə etsin? Baxın, bu sualların cavabını indi bizimlə canlı bağlantıda olan əmlak eksperti Ramil Osmanlıdan almağa çalışacaq. Axşamınız xeyir olsun, Ramil bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Ram bəy, ümumilikdə daşınmaz əmlak qiymətlərində, əmlak sektorunda olan qiymətlərdən təklif edirəm başlayaq. Bir müddət artım müşahidə olunurdu, bundan əvvəl də müzakirələr aparmışdıq. İndiki vəziyyət nə yerdədir və bağ evlərinin dəyəri necə fikirləşirsiniz, necə dəyişir? Deməli, söhbət bağ evlərinin icarə qiymətlərindən gedirsə, təbii ki, icarə qiymətlərində artım davam edir. Və bu proses təqribən hesab edirəm ki, avqustun 2-ci 10 günlüyünə kimi davam edəcəkdir, yəni icarə qiymətlərində. Amma bağ evlərinin satış dəyərinə gəldikdə, təbii ki, burada bağ evinin yerləşməsindən, ölçüsündən, eyni zamanda infrastruktur baxımından, imkanlarından asılı olaraq qiymətlərdə müəyyən dəyişikliyi müşahidə olunur. Yəni, demək olmaz ki, bağ evlərinin qiymətində kəskin dinamik artım müşahidə olunur. Yəni, nisbi artımlar var. Bu da təbii ki, psixoloji faktorlarla daha çox bağlıdır. Qiymət artımları hal-hazırki dövrdə daşınmaz əmlak bazarı üzrə daha çox ilkin mənzil bazarında, yeni tikililərdə müşahidə olunmağa başlayıbdır. Bunun da əsas səbəblərindən biri kimi, təbii ki, bayaq siz mövzuya giriş verərkən bu mövzuya, bu məsələyə toxundunuz. İstehlak qiymətlərinin kəskin şəkildə dəyişməsi, artması ilə əlaqədardır. Yəni, bütün dünyada demək olar ki, bu proses baş verir. Eyni zamanda Azərbaycanda son dövrlər bəzi qəbul olunan inzibati qərarlar nəticəsində istehlak qiymətlərinin müəyyən qədər artımı müşahidə olunur. Xüsusilə tikinti materiallarının qiymətində biz kəskin artım dinamikasını izləyirik son dövrlər. Və bu təbii ki, ilkin mənzil bazarındakı qiymətlərə də təsirsiz ötüşmür. Eyni zamanda sözsüz ki, tikinti materiallarının qiymətləri bütövlükdə maya dəyərinin artımına təsir göstərir və nəticə itibarilə bu da bir sıra istiqamətlərdə qiymət artımına gətirib çıxarır. Daşınmaz əmlak bazarının digər segmentlərində kəskin dinamik qiymət dəyişikliyi hələ ki müşahidə olunmur. İlkin bazar istisna olmaqla. Amma proqnoz verəsi olsaq, hesab edirəm ki, İlkin mənzil bazarındakı qiymət dəyişmələr çox qısa müddətə təkrar mənzil bazarına da təsirini göstərəcək. Rami bəy, bir məsələ də maraqlıdır. Biraz əvvəl bağ evlərinin kirayəsi ilə bağlı bir neçə məlumatı verdiniz bizə. Kirayə mənzilə tələbat təbii ki, həmişə olub və indiki vəziyyəti sizdən bilmək istərdik. Sırf ki, kirayə mənzil qiymətləri vətəndaşların sizcə cibinə uyğundur mu? Söhbət bir daha deyil. Söhbət bağ evlərindən gedirsə, hesab edirəm ki, bağ evlərində 12 ildəki vəziyyətlə bağlı olaraq tələbatın kəskin artımına, qiymət artımına, qiymətlərin daha çox artımına gətirib çıxarır. Amma bütövlükdə hesab edirəm ki, bugün Azərbaycanın xüsusilə Bakı şəhərinin kirayə mənzil bazarındakı qiymət dəyişikliyi ümumilikdə bazara adekvatdır. O mənada ki, bugün aparılan araşdırmalar göstərir ki, kirayə mənzil bazarında təklif portfelinin həcmi hər ötən il ilə müqayisədə demək olar ki, daralmaya doğru gedir, azalmağa doğru gedir. Bunun da əsas səbəblərindən biri və ən başlıcası paytaxtda şəhər salma və infrastruktur tədbirlərinin sürətlənməsi, şəhərin mərkəzi və mərkəzə yaxın olan ərazilərdə təklif, kirayə mənzil bazarında təklif portfelinin əsas hissəsini təşkil edən 1 və 2 mərtəbəli fərdi yaşayış evlərindən ibarət olan yaşayış masivlərinin söküntüyə məruz qalması ilə əlaqəlidir. Eyni zamanda bilirsiniz ki, son illərdə pilot layihələrinin icrası nəticəsində qısa müddətli dövr üçün olsa kirayə mənzil bazarına tələbin artımı müşahidə olunur. Məsələn, deyək ki,
bir neçə çox mənzilli binanın sökülməsi nəticəsində söküntüyə məruz qalan ərazidə yaşayan sakinlər təbii ki, aldıqları kirayə pulunu yenidən bazara yönəldilər və bu az da olsa tələbi artırır və təbii ki, bütün proseslərin fonunda qiymətlərin artımını müşahidə edirik. O ki, qaldı qiymət çoxdur mu, azdır mı bu məsələyə? Mən hesab edirəm ki, bu prosesi bazar tənzimləyir və bu gün paytaxtda qeydə alınan qiymətlər hesab edirəm ki, əslində məsələn, Gürcüstan deyək ki, Tiflislə və yaxud Türkiyə ilə Rusiyanın deyək ki, mərkəzi şəhərləri ilə müqayisə aparsaq aşağıdır. Və Ramil bəy, bu məsələ niyə görə hər dəfə ortaya çıxarılır? Ona görə ki, bəzən deyirlər, insanların alıcılıq qabiliyyəti zəifləyir və alıcılıq qabiliyyətinin zəifləməsi ilə paralel tələb avtomatik olaraq artmağa doğru gedir. Mənzilə olan tələb təbii ki, artır və bəzi hallarda müşahidə edirik ki, ümumi qlobal miqyasda baxanda da, elə lokal Azərbaycan daxilində baxanda da bu tələb tam şəkildə belə deyək, təmin edilmir. Ona görə qiymətlərdə də artım müşahidə olunur və ictimai nə də maraqlıdır ki, kirayə mənzillərin qiyməti cibimizə uyğundur yoxsa yox və bundan sonrası necə olacaq və daha bir məsələ var ki, ictimaiyyət üçün də inanıram maraqlı olar. Evini satmaq istəyən və ev almaq istəyən vətəndaşlara sizin məsləhətinizi eşitmək istərdik. Bu prosesdə ümumiyyətlə əmlak sektorunda yaxından iştirak edən bir şəxs kimi necə etsinlər? Necə addım atsınlar ki, işləri itkisiz olsun və əksinə hətta gəlir qazanmaq da istiqaməti yaransın burada. Yəni təxminlərdir təbii ki, proqnozlardır amma yenə də məsləhətə ehtiyac var. Sözsüz ki, bazar qanunları yanaşdıq məsələyə. Satanlara da, alanlara da gözləməməyi tövsiyə edərdik. Yəni, bazar gözləməyi sevmir. Çünki hər zaman sürprizlər var, gözləmədiyimiz force major hadisələr ortaya çıxa bilir və buna görə də gözləmək tövsiyə olunmur. Və gözləməyin tövsiyə olunması əslində hesab edirəm ki, bazar iştirakçılarının fəaliyyətinə bu və ya digər formada müdaxilə kimi qiymətləndirilə bilər. Çünki bu gün bizi deyək ki, minlərlə insan dinləyir və onların arasında kifayət qədər potensial alıcı və satıcı kütləsi var. Və bu mənada hesab edirəm ki, onların müəyyən bir qisminin gözləmə mövqeyinə keçməsi əslində bazara daha çox mənfi təsirlərlə müşahidə olunur. O ki, qaldı bilavasitə iqtisadi nəzəri amillərlə bağlı təhlilə. Hesab edirəm ki, Azərbaycan bazarı o qədər unikal bir bazardır ki, burada proqnozların verilməsi əslində daim belə deyək də müsbət nəticə vermir. Əksinə, bir çox hallarda proqnozlar daha çox mənfi təsirlərlə müşahidə olunur. Gözlənilməz iqtisadi proseslər baş verir ki, bunun fonunda da daşınmaz əmlak bazarında bir çox hallarda mən hesab edirəm ki, qəbul olunan inzibati qərarlardan asılı olaraq dəyişmələr baş verir. Yəni, bu əslində gözlənilməz hadisə olsa da hesab edirəm ki, əslində vətəndaşlar bunu əvvəlcədən proqnozlaşdıra bilmədilər. Hətta hesab edirəm ki, ekspertlər üçün də bunu proqnozlaşdırmaq çətindir. Məsələn, deyək ki, təkcə bir faktı deyim, tutaq ki, dizel yanacağının qiymətinin dəyişməsi inşaat materiallarının qiymətində kəskin təqribən 20-25%-lik bir artıma gətirib çıxarıb ki, bu qısa müddət ərzində ilkin mənzil bazarında qiymət artımına gətirib çıxardı. Sizin eyni də qeyd etdiyiniz kimi, sizin dediyinizdən belə bir məntiqə gəlib çıxmaq olur ki, yəni əmlak qiymətlərinə təsir edən çox saylı faktorlar var, belə başa düşdüm. Ona görə də bu rəqəmlərin dəqiq hansı istiqamətdə gedəcəyinə dair fikir söyləmək o qədər də asan deyil və əgər asan olsaydı 2008-ci ildə Birləşmiş Ştatlarda əmlak sektorunda çökmə baş verməsi ilə bir böhran yaşanmazdı. Bu məsələnin bir tərəfi də var. Ramil bəy, biz isə minnətdarıq, təşəkkür edirik bağlantıya qoşulduğunuz üçün. Maraqlı fikirlərinizə görə də çox sağ olun. Əziz tamaşaçılar, bir daha qeyd edeyim, bizimlə canlı bağlantıda əmlak eksperti Ramil Osmanlı idi. Ramil bəy bizə hazırda bazarda hansı tendensiya var? Daşınmaz əmlak bazarında həm də bağ evlərinin qiymətində, kirayə mənzil bazarında hansı istiqamətlər var? Bu məsələlərin sualımızı cavablandırdı və ortada qalan, hələ də ortada qalan sual bundan ibarətdir ki, bəs bundan sonrası hansı istiqamətdə gedəcək? Ramil bəy qeyd etdi ki, bir çox faktorlar var ki, daşınmaz əmlak bazarından mənzil qiymətlərinə və digər məsələlərə aktiv şəkildə təsir edir. Ona görə də risk çoxdur və bu risklərdən də təbii ki, qaçmaq lazımdır.